Düzgün qidalanmamaq bütün orqanların içərisində ən çox beynə mənfi təsir edir. RIA Novosti istinadən xəbər veririk ki, bu barədə Cornell Universitetinin Nevrologiya və Radiologiya kafedrasının dosenti Liza Masconi bildirib. Onun sözlərinə görə tərkibində donmuş heyvan yağı olan qidalar ürək damar xəstəlikləri və kognitiv problemlər riskini artırır. Yağlı şirin qidalar yeyəndə süslük, beynin dumanlanması və yuxululuq kimi simptomlarla qarşılaşdıqda bu simptomlar mədədə deyil, beyində meydana gəlir, dosent söyləyib. Bundan əlavə belə rasyon beynin funksional və struktur elementlərinin itirilməsinə səbəb ola bilər və onu qocalma və demansiyaya qarşı daha həssas edir, Masconi deyib. Mənfi təsirlərin qarşısını almaq üçün həkim qidalara antioksidantlarla zəngin məhsullar, o cümlədən C və E vitaminləri, beta-karantin, omega-3 yağ turşuları və anti-inflamatuar B vitaminləri əlavə etməyi məsləhət görüb.